Salam, dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Şanlı ordumuz tarix yazır. Əskərlərimiz hər an irəliləyir. Bu, bizə qürur verir və biz Azərbaycan ordusuyla fəxr edirik. Biz əskərlərimizin, zabitlərimizin yanındayıq. Bu, başqa bir mövzudur. Ancaq bundan suyu istifadə edənlər var. Məhz İlham Əliyev. Məhz İlham Əliyev hakimiyyəti. Niyə? Çünki hamının Facebook'da yaxşı tanıdığı Tahir Zəncilanlı var və iki uşaq atasıdır. Onun əsl familiyası Tahir Heydərovdur. Bu Tahir Heydərov mitinglərdə yalnız Qarabağ tələb eləyib və bümləri İlham Əliyev bu müharibə dövründən istifadə edərək ayın 15-i, yəni 15 oktyabr Tahir Zəncilanlını həbs ediblər, boynuna narkotik maddəsi atıblar. Bəli, İlham Əliyev çox şərəfsiz adamdır. Bunu biz bilirik. Bilirik ki, İlham Əliyevin başı üçün deyil müharibəni aparmaq. Kimlərsə aparır. Neysə. Bu başqa bir konudur. Amma bünləri Tahir Zəncilanını günahsız yerə həbs olunubsa, bilirsiniz ki, İlham Əliyev bunun sifarişçisidir. Çünki Tahir Zəncilanını yalnız Qarabağ istəyirdi və gedib səfərbərliyə yazılmışdı. Çünki onun qəlbi vətənlə döyünürdü. Onun qəlbi Zəncilanla döyünürdü. O, mərd Azərbaycan oğludur. Bugünləri İlham Əliyev yenə də sübut eləyib ki, o müxalif fikirli insanları həbs eləməklə və onları həbsdə işkəncələr altında qoymaqla ona nail olmaq istəyir. Necə ki, Elvin İsayevi bugünləri yenə də təziqlər var, yenə də işkəncələr var. İlham Əliyev bu müharibə dövründə elə bilmək ilə ki, biz səni unutmuşuq. Sadəcə ara vermişik. Sənin elədiyin xəyanətləri bir-bir millətə çatdıracaq. Çünki sən ona görə xəyanət eləmişsən ki, məmurların evladları bünləri ön xəttə deyirlər. Bünləri mərd insanları türmələrə basan sən deyilmisən? Yoxsa vilayət Eyvazov mı deyil? Yoxsa o təzə prokuror qoymuşsunuz Kamran Əliyev? Bəlkə o şərəfsiz deyil. Hə? Siz hamınız şərəfsizsiniz. Bu yap hakimiyyəti başdan ayağa sürüydü. Siz bünləri gözümüzə soxursunuz ki, müharibə edirsiniz. Heydər Əliyevin verdiyi torpaqları bünləri sən almalısan məhz İlham Əliyev. O sənin boynuvun borcudur. Və mən bilirəm ki, sən o torpaqları necə alırsan və kimlər sənə deyir ki, sən o torpaqları almalısan. Bəli, biz Azərbaycan xalqı, mən şəxsən, öz adımdan danışıram, mən ordumun, əskərimin, zabitimin yanındayam. Amma heç vaxt sənin kimi satqınların, şərəfsizlərin yanında ola bilmərəm. Çünki bünləri Tahir kimi, Elvin kimi, Hacı Taley kimi, Abgül Süleymanov kimi, Polad Aslanov kimi oğullarımız bünləri həbsxanalardadır. Bünləri Asif Yusuf kimi, Yusuflu kimi qazilərimiz həbsxanadadır. Sən şərəfsizsən və buna görə mütləq cavab verməlisən xalqın qarşısında. İnşallah ki, cavab verəcəksən. Bax, burdan deyirəm, Tahir Zəncilanlı, yəni Tahir Heydərov və Elvin İsayev, bütün siyasi məhbusları o cümlədən də azadlıq tələb eləyirəm. İlham Əliyev, akıllı ol. Akıllı ol günən ki, peçvə odunlar gəlməsin. Çünki siyasi məhbuslar azad olunmalıdır. Mərd insanlar azadlığa çıxmalıdır. Bunu elə, özü qısa bir zamanda Tahir Zəncilanlını, eləcə də Elvin İsayevi azad et. Və bütün siyasi məhbuslar içərisində olmaqla.